Kənd Təsərrüfatı Nazirliyinin tabiliyində Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti və Azərbaycan Arıçılar Assosiasiyasının birgə təşkilatçılığı ilə Nərmanov rayonu Fətəli xan Xoyski prospekti 10 ünvanında sentyabrın 28-dən oktyabrın 18-dək arıçılıq məhsullarının 20-ci Respublika sərgi satış yarmarkası keçirilir. Yarmarkada 37 rayon üzrə 321 iştirakçı qeydiyyata alınıb və hər arıçıya 400 kg arıçılıq məhsulu çıxarılmasına icazə verilib. Ümumilikdə qeydiyyatı təsdiqlənmiş 347 arıçıdan 321 nəfəri məhsullarını anbara təhvil verib. 25 nəfər isə qeydiyyatı təsdiqlənməsinə baxmayaraq yarmarkada iştirak üçün məhsullarını təqdim etməyib. Anbara təhvil verilən balın ümumi həcmi 123 tondur. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən yarmarkada satışa çıxarılacaq məhsullardan nümunələr götürülərək laboratoriya şəraitində yoxlanılıb. 3241 nümunə götürülüb ki, onlarında 562-si başqa sözlə 17,34% keyfiyyət və qida təhlükəsizliyi göstəricilərinə uyğun hesab edilməyib. Göstəriciləri keyfiyyət və qida təhlükəsizliyi standartlarına uyğun olmayan məhsullar satışa buraxılmayıb. Yarmarkaya daxil olanda müşahidə etdik ki, həm alıcılarda, həm də satıcılarda aktivlik var. Azərbaycanın müxtəlif bölgələrindən il ərzində topladıqları arıçılıq məhsullarını satışa çıxaran arıçılar mallarını tərifləyib, müştərini cəlb etmək üçün fərqli üsullardan istifadə edirdilər. Görünən mənzərə onu deməyə əsas verir ki, sadəcə 20-ci dəfə keçirilən sərgi ildən ilə daha da mükəmməlləşir. Müşahidə etdik ki, yarmarkada balın qiymətini arıçılar özləri müəyyənləşdirir. Balın qiyməti növünə görə 20-60 manat civarında dəyişir. Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Maiz Musayev 2 Sahil qəzetində məlumat verdi ki, arıçılıq məhsullarının 20-ci Respublika sərgi satış yarmarkasında 37 bölgədən arıçılar iştirak edirlər. İlk dəfə olaraq yarmarkalar tarixində arıçıların iştirak üçün müraciəti onlayn formada həyata keçirilib və arıçılara bankalar, qablar ödənişsiz olaraq təqdim olunub. 1 kiloqramlıq bankalar, 50 min ədəd banka yarmarkada iştirak edən arıçılara ödənişsiz olaraq Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən təqdim olunub. Maiz Musayev onu da bildirdi ki, bu il tətbiq edilən növbəti yenilik isə satışına icazə veriləcək hər bir məhsulun qablaşmasının üzərində ştrix kodun olmasıdır. Yarmarkada iştirak edən arıçılara xüsusi kodlar verilib. Bu kodlar arıçılar məhsullarını satarkən o qablaşmanın üzərinə yapışdırırlar və vətəndaşlar bal.kənddən.az saytına daxil olmaqla həmin kodu daxil edib aldıqları məhsulun kim tərəfindən yetişdirildiyini, hansı rayonda yetişdirildiyini və tərkibinin nədən ibarət olduğunu, eyni zamanda laboratoriya nəticələrinin necə olduğunu öyrənə bilirlər və aldıqları məhsul öz belə deyək, xoşlarına gələrsə arıçını qiymətləndirə bilirlər. Vətəndaşlar aldıqları məhsulların keyfiyyətindən tam əmin ola bilərlər. Eyni zamanda tətbiq etdiyimiz yeniliklərdən biri də ondan ibarətdir ki, vətəndaşlar yarmarkaya gəlməyə çətinlik çəkirlərsə, bal.kənddən.az saytına daxil olmaqla oradan onlayn sifariş edə bilirlər. Həmin saytda bütün yarmarkada iştirak edən bütün arıçıların şəxsi kabinetləri yaradılıb və onların hansı məhsul satışa çıxardıqları qeyd olunub, qiyməti qeyd olunub və vətəndaşlar sayta daxil olmaqla istədikləri arıçıdan hansı məhsul istəyirlərsə onlayn qaydada sifariş edirlər və metro stansiyaların yaxınlığına həmin məhsulların çatdırılması tam ödənişsiz olaraq həyata keçirilir. Maiz Musayev qəzetimiz vasitəsilə vətəndaşlara çağırış edərək yarmarkaya gəlmələrini və təbii, tam yoxlanılmış, keyfiyyətli bal və arıçılıq məhsullarını əldə etməyə səslədi. Artıq yarmarka sona yaxınlaşır. Oktyabrın 18-də yarmarkanın son günüdür. Əgər kim, belə deyək, bizi izləyənlərdən, vətəndaşlardan kim hələ də yarmarkaya baş çəkməyib və bal məhsulları almayıbsa, biz onları dəvət edirik yarmarkaya gəlsinlər və tam yoxlanılmış, keyfiyyətli bal və arıçılıq məhsulları əldə etsinlər. Balın faydaları insan orqanizmi üçün çoxdur. Qış aylarında, qış mövsümündə bir çox xəstəliklərin müalicəsində və qarşısının alınmasında, immunitetin güclənməsində balın faydaları saymaqla bitməz. Odur ki, bütün vətəndaşlar gəlib bal yarmarkasından yoxlanılmış və keyfiyyətli bal məhsulları almağı çağırırıq. Arıçı Elşad Ağayev bildirdi ki, yarmarkaya Astara rayonundan qatılır. Şahad Astara rayonunun Çayoba kənd sakiniyəm. Bir fermer kimi Kənd Təsərrüfat Nazirliyinin 20-ci bal sərgi satış yarmarkasına qoşulmuşam.
Sərgi çox yüksək səviyyədə keçirilmişdi, keçirilir hal-hazırda. Alıcılıq qabiliyyəti də yaxşıdır. 400 kg bal hər bir arıçı sərgiyə gətirə bilər və 30 ədəd şan. Ata, babam da arıçı olub və onlardan da bu sənəti öyrənmişəm bir xubbi kimi. Bu sənətlə məşğulam. Bu arıya aid olan pətəkdir, bu ramkadır, nə lazımdırsa hamısını özüm hazırlayıram, öz əlimin məhsuludur və onlardan istifadə edirəm. Balakən rayonundan olan arıçı Şəhrüddin Yüzbaşıyev isə məlumat verdi ki, yarmarkada balla yanaşı arı məhsullarına tələbat çoxdur. 400 kilo bal gətirmişəm. Baldan əlavə arı südü var, propolis, vərəmum var, sonra çiçək tozu var, müxtəlif arı dərmanlar var, nastoykalar, propolisdən qayıran. Kötüyün içində arı özü ölmüş bal var idi, satmışam onu. Sonra güləmli balımız var, kasvanaf yemi düzəldirik. Arı südümüz var, müştəri var, gəlir, gözünün qabağında arı südünü balla qatışdırıram, güləm də vururam içinə, kasvanaf yemi, bu inamlı olur. Əvvəl biz o südü adenli şüşələrdə gətirirdik, qarışdırıb balla. Müştəri inanmırdı, ondan süd gətirmişim, yoxsa yox. İndi gözünün qabağında hər şey olur. 2006-dan bəri yarmarkalarda iştirak edirəm və müştərim də var. Arıçı Samir Muradov yarmarkaya Göyçay rayonundan qatıldığını bildirdi. 2005-ci ildən arıçılıqla məşğulam. Arıxanam Arvan dərəsində yerləşir, Göyçaydan 10 km məsafətdə yerləşir. Şimal zonasında, şimal-şərq zonasında, Tülyançay qoruğu ilə həmsərhəddir. Məqsədim qədim Azərbaycan arıçılığını inkişaf elətdirməkdir. Üstünlük model tipli arı yeşiklərindən əlavə səbətdə və kötükdə arılarımı artırıram. Düzdür, onların məhsuldarlığı az olsa da, amma çox yüksək qiymətə satılır. Kötükdə və səbətdə arılar özlərini öz doğma evlərindəki kimi hiss edirlər. Süzmə bal təbii orqanik mumdur, dərəmumdur, dərəmum cövhəridir, arı cəsədinin cövhəridir, güləmdir, çiçək tozu baldadır, ramka baldır, çərçivə balıdır. Bax, belə-belə məhsullardan iştirak edirik. Bu təbii mumdur, orqanik. Bundan salonlarda, gözəllik salonlarda kosmetika düzəldirlər. Bu da propolisin cöhəridir, dərəmum cöhəri. Yəni dərəmum, yəni qapının mumu deməkdir. Propolis də dünya bir səviyyəsində işlənir, cöhəri 25% buğda spiritində həll olunub. Arı məhsulları tək baldan ölçülmür. Bal 6-cı yerdə durur. Yəni birinci arı zəhəridir, onu biz yığmırıq. Arı südü balda qatışdırılıb. Güləm propolisdir, 2-ci yerdə durur. Güləm 3-cü yerdə durur, 4-cü. 5-ci yerdə çiçək tozudur, 6-cı yerdə süzmə baldır. Sonra 7-ci yerdə belə deyək ki, təbii mumdur, orqanik mumdur. Yarmarkada olarkən, xüsusilə də balın və digər arıçılıq məhsullarının qiymətləri ilə bağlı alıcıların fikirləri ilə də maraqlandıq. Sakinlər deyirlər ki, balın qiyməti normaldır, amma onları narahat edən əsas məqam balın tam təbii olub olmamasıdır. Könül Əliyeva, Orxan Vahidoğlu, Samir Paşayev, İki Sahil TV.